Hörmətli izləyicilər, mən Elnur Rəsulov, Amarkes Global Broker şirkətinin hər birinizi salamlayıram. Bugün sizinlə günləş bazar analizini paylaşacaq. İlk öncə dollar indeksini nəzərə salmaq lazımdır. Bildiyimiz kimi dollar indeksinin əslində alış siqnalı 19 mart tarixində həmin gün üçün birinci müqavimət səviyyəsinin qırılması ilə yarandı və diqqət etirsəniz həmin tarixdən sonra dollar indeksi yüksələn trendlə davam edir. Və dolların yüksəlməsinin əsas səbəblərindən birisi bir öncəki videolarımızda qeyd etdiyimiz kimi Amerikada 10 illik xəzinə bondlarının faiz gəlirliyinin hələ də yüksək olmasıdır və hal-hazırda 4,28%-dir. Təbii, bu faizlərin yüksək olması bir mənada investorları həmin istiqrazları almağa təşviq edir və bu da bir mənada dollara olan tələbi artırmış olur və dolların yüksəlməsinə səbəb olur. Bu həftə ərzində Amerikadan açıqlanacaq ən vacib göstəricilərdən birisi olan və federal ehtiyatlarının xüsusilə inflyasiyanı ölçmək üçün istifadə etdiyi indikatorlardan birisi olan şəxsi istehlak xərcləmələri ilə bağlı nəticələr açıqlanacaq. Belə ki, şəxsi istehlak xərcləmələri ilə bağlı gözləntilərin fevral ayı üçün 0,3% olacağı, yəni bir öncəki dəfə ilə eyni olacağı proqnoz edilir. Əgər bu göstəricidə artım müşahidə olunarsa, Amerikada inflyasiyada müəyyən mənada artışın şahidi ola bilərik və bu da federal ehtiyatlarının faizi azaldacağı ilə bağlı ehtimalları azalda bilər və bu da öz növbəsində eyni zamanda dollarda yüksəliş trendini daha da sürətləndirə bilər. Ümumi olaraq isə gün ərzində texniki analiz nöqteyi nəzərdən əgər dollar indeksi nə qədər ki bu günün birinci dəstək səviyyəsi olan 103,450 səviyyəsini qırıb həmin səviyyənin altına bağlanmazsa, biz dollar indeksində hələlik artışın davamı, belə deyək, artan trendin və yüksələn trendin davam edəcəyini proqnoz edə bilərik. Hörmətli treyderlər, bir digər maliyyə alətimiz avro-dollar valyuta cütlüyüdür. Avro-dollar valyuta cütlüyündə də 19 mart tarixində diqqət etirsəniz satış siqnalı yaranmışdı. Belə ki, həmin tarixdə birinci dəstək səviyyəsi qırdı və valyuta cütlüyü həmin səviyyənin altına bağlamış oldu və diqqət etirsəniz həmin tarixdən etibarən avro-dollar valyuta cütlüyündə düşüş trendi davam edir və nə qədər ki gün ərzində birinci müqavimət səviyyəsi olan, yəni bu gün üçün bir nöqtə bu səviyyəni, yəni 1,08523 səviyyəsini qırıb həmin səviyyənin üzərində bağlanmazsa, biz avro-dollar valyuta cütlüyündə düşüş trendinin davam edəcəyini proqnoz edə bilərik. Hörmətli treyderlər, bir digər maliyyə alətimiz GBP-USD valyuta cütlüyüdür. Ümumiyyətlə, İngilis funtu və dollar valyuta cütlüyündə də satış siqnalı diqqət etirsəniz 20 mart tarixində yaranmış oldu və belə ki, birinci dəstək səviyyəsinin qırılması ilə və bazarın həmin səviyyənin altına bağlanması ilə İngilis funtu və dollar indeksində də satış siqnalı yaranmış oldu. Ümumiyyətlə, İngiltərə Mərkəzi Bankının faiz dərəcəsini dəyişməz olaraq saxlaması bir mənada fonda təzyiq edən əsas faktorlardan birisi oldu. Bu həftə ərzində İngiltərədən eyni zamanda inflyasiya ilə bağlı göstəricilər açıqlanacaq və inflyasiyanın 2,9% olacağı proqnoz edilir. Əgər inflyasiyada yüksəliş olarsa, bu bir mənada İngiltərə Mərkəzi Bankının bu il ərzində proqnoz edilən faiz azaltması ilə bağlı ehtimalları azalda bilər və bu da bir mənada fonda müsbət təsir edə bilər. Amma ümumi fonda isə inflyasiya azalarsa və yaxud inflyasiya dəyişməz olaraq qalarsa, fondda olan satış trendi, belə deyək, daha da güclənmiş ola bilər və ümumi fonda isə xüsusilə Amerikadan çıxacaq məlumatlara diqqət yetirmək lazımdır. Dolların güclənməsi bir mənada İngilis funtunda olan düşüş trendini daha da sürətləndirə bilər. Gün ərzində əgər texniki olaraq valyuta cütlüyü bu gün üçün birinci müqavimət səviyyəsi olan 1,29 630 səviyyəsini, yəni bu səviyyəni qırıb bazar həmin səviyyənin üzərində bağlanmazsa, biz İngilis funtu və dollar indeksində düşüşün davam edəcəyini proqnoz edə bilərik. Hörmətli izləyicilər, bir digər maliyyə alətimiz qızıldır. Bildiyimiz kimi qızılda da alış siqnalı əslində 11 mart tarixində birinci müqavimət səviyyəsinin qırılması ilə yaranmışdı və həmin tarixdən etibarən qızılda artış davam etdi və 19 və eyni zamanda 20 mart tarixində müəyyən konsolidasiya range'ə daxil olmuşdu. Diqqət etirsəniz, bazar nə birinci müqavimət səviyyəsini qırıb üzərində bağladı, nə də ki, birinci dəstək səviyyəsini qırıb onun altına bağlamış oldu. Müəyyən bir range ticarətindən sonra qızıl 21 martda birinci dəstək səviyyəsini qırmış oldu və bazar həmin səviyyənin altına bağlamış oldu. Bu bir mənada qızılda satış yönümlü bir siqnaldır. Lakin qızılda olan düşüşlər məhdud ola bilər. Çünki bir öncəki dəfə açıqladığımız kimi qızılda ümumiyyətlə qalxışın əsas səbəbi geosiyasi hadisələr, ticarət müharibələri, bir mənada ölkələrin bir-birinə tarif siyasəti tətbiq etməsi və eyni zamanda Amerikanın borc problemi və inflyasiya ilə bağlı olan qeyri-müəyyən gözləntilərdir ki, bu da
ümumiyyətlə qızıla olan tələbi artırmış olur. Və qızılda olan düşüş bir mənada məhdud ola bilər. Gün ərzində ümumiyyətlə qızılın qiyməti bu gün üçün birinci dəstək səviyyəsi olan 3047 dollar səviyyəsini qırıb onun üzərinə bağlanmazsa, biz qızılda aşağı yönlü qısa müddətli korreksiyaların şahidi ola bilərik. Hörmətli izləyicilər, bircə maliyyətimiz S&P 500 indeksidir. Ümumiyyətlə səhmlərini ticarət edən şəxslər üçün S&P 500 indeksi yaxından izlənilməlidir. Ümumiyyətlə S&P 500 indeksinə uzun müddətli düşüş trendindən sonra bazar müəyyən mənada range daxil olmuş olur və hal-hazırda bir mənada bazar qısa müddətli eniş və qalxışlarla range içərisində ticarət edilir. Diqqət etirsəniz 19 mart tarixində bazarda bir mənada alış siqnalı yaranmış oldu. Çünki bazar birinci müqavimət səviyyəsi, hətta ikinci müqavimət səviyyəsini qırıb onun üzərinə bağlamış oldu və növbəti gündə müəyyən mənada range içərisində ticarət olundu və 21 mart tarixində də bazar bir mənada birinci dəstək səviyyəsini qırıb, lakin onun altına bağlanmayıb. Ümumi fonda isə hal-hazırda S&P 500 indeksində dəqiq bir istiqamət yoxdur. Çünki ümumiyyətlə Trumpın siyasətindən dolayı bazarda çox ciddi bir qeyri-müəyyənlik müşahidə edilir və investorlar hansı yöndə bazarın gedəcəyi ilə bağlı proqnoz etməkdə ciddi çətinlik çəkirlər. Lakin bu həftə ərzində Amerikada ümumi daxili məhsulla bağlı açıqlanan iqtisadi göstəricilər bir mənada S&P 500 indeksində müəyyən mənada onun istiqamət qazanmasına kömək edə bilər. Çünki əgər Amerikanın iqtisadi böyüməsi güclüdürsə və artırsa, bu bir mənada S&P 500 indeksində yuxarı yönlü korreksiya səbəb ola bilər. Ona görə bu həftə ərzində açıqlanacaq Amerikadan açıqlanacaq ÜDM-ni nəticələrini yaxından izləmək lazımdır. Bir digər faktor isə bir öncə qeyd etdiyimiz kimi şəxsi istehlak xərcləməyi ilə bağlı indeksin nəticələridir ki, həmin indeksdə də müəyyən mənada artım olarsa, bu S&P 500 indeksə neqativ təsir edə bilər. Çünki inflyasiyanın artması bir mənada dolların yüksəlməsinə, dolların yüksəlməsi isə bir mənada S&P 500 indeksinin düşməsinə səbəb olur. Ona görə də Amerikadan açıqlanacaq fundamental faktorlar bir mənada S&P 500 indeksinin istiqamətini tapmasında müəyyən mənada köməkçi ola bilər. Lakin hal-hazırda isə gün ərzində S&P 500 indeksi əgər bu gün üçün birinci dəstək səviyyəsi olan 5626 dollar səviyyəsinin altında bağlanmazsa, biz indeksdə müəyyən mənada yuxarı yönlü korreksiyanın şahidi ola bilərik. Hörmətli izləyicilər, bu gün sizə çatdıracağımız bu qədər. Sizə uğurlu ticarət arzulayırıq. Sağ olun.